Dostlar, bu videonun baş sponsoru Vita Az'dır, elan saytıdır. Vita Az'da bir şey istəsə sata bilərsiniz və yaxud da oradan yəni bir şeylər ala bilərsiniz də. Yəni ki, mən sizə tövsiyə edirəm bunu. Dostlar, Vita Az'ın linki aşağıda olacaq. Salam xam. Saatı bilmək olardı saatı. Saat işlətmirəm. Yoxdur saat. Doğrudan. Vaxtında işləmirəm mən saata baxım. Niyə? Sənə nə niyə elə? Bir də onun mədəni dil də danışardıq. Yəni ki, mən isə mədəniyyəti artıq... səndən öyrənməliyəm, başa düşmədin. Mən artıq əşi bu da heç nə demədim axı xanım. Nə lazım, niyə sənə vapşı? Mən elə-belə saat sizdən soruşacağım. Bir də oturaq. Yox, sən kimisə zəvir tutdun mənim yanımda. Yox, elə-belə oturdum söhbət eləməyə sadəcə. Niyə? Niyə sadəcə mən sizdən vaxtı soruşdum da? Soruşma vaxtı, sürüş burdan. Çok... Oturma mənim yanımda vapşı. Niyə ki? Oturma da yanımda, icazə vermirəm. Nə lazım, niyə sənə vapşı? Mən yəni ki, burada oturdum sadəcə. Şimdi buralar mənlikdir, sən burada oturan varsan. Buranın polijeniyası mənlikdir vapşı. Sən kimsə, niyə burada otursan? Sən belə varavskoysan yoxsa necə? Hə, bəli, varavskoyam. Sənə nə? Sənə elə girib çıxanı, mən varavskoyam nəyim? Sürüş buradan vapşı. Sən işte soyuğu var. Belə, çox belə. Mən həqiqətən şoka girdim bu dəqiqə ki. Niyə? Xoşun gəlmir? Başqa cür danışmayayım da səndən. Dur, vızqırt buradan vapşı. Mən xanım, yaxşı tanış olmağı da bir kənara qoydum. Ondan sonra, yəni ki, yaxınlaşmağı da bir kənara qoydum. Sadəcə sizin, yəni ki, bu dəqiqə mənimlə danışığınız çox, yəni ki, dəxilsiz oldu. Mən buraların polijeniyasına baxıram, eləyirəm. Çox belə dəxilsiz. Dur, sürüş də. Sənin minyənin bura qədərdir. Dur, sürüş vapşı. Özüm bilərəm. Varavskoya məcə bilirəm. Sənə nə dəxli var? Buralar mənlikdir, bəli. Sənə nə? Həqiqətən söz tapa bilmirəm də. Söz tapmaq da istəyirdin mənim qabağımda söz deyəsən hələ. Xoşa gəlmədi. Dur, sürüş var bir şey. Sürüş də buradan. Bu dəqiqə zəif vuracağım, hamısını çağıracağım bura, ha. Bütün talpamı yığacağım bura, ətrafıma. Sənə talpan da var. Hə, niyə yoxdur ki? Sənə talpan hansıdır o TikTok-da Varavskoy qızlar var, onlar... Hə, şübhəm var. Bəyənmirsən. Nə bilim, həqiqətən... Hə, ki... dur buradan. Uzatma söhbəti, dur. Hə, çoxdandır ki, mən belə, yəni ki, üzbəüz olmaq istəyirdim, yəni belə biləyinə. Tatova mənası nədir mi? O tatova dururum sənə. Deməliyəm sənə tatovun mənası. Yox, elə belə sual soruşdum da. Siz niyə belə çox borcudan... Soruşma içli məndən. Dur, sürüş burada. Buraların onda sən vəziyyətinə baxırsan da. Hə, bəli, mən baxıram. Şübhəm var. Dur, dur, dur buradan, hələ. Sürüş. Mənə bilsən burada nə deyirlər? Nə? Varavskoy deyirlər. Buranın polijeniyası mənlikdir vapşı. Mənim maraqlıdır, onu sən necə qurumsan? Sənə açıqlama verməliyəm nəyinsə. Dur, vapşı, buradan sürüş. Məncə gedəsiz? Nəymi, mən gedmirəm belədir ki. Məcbur yola salarıq da səni buradan. Elə sürüşdürərik ki səni. Əlindəki telefon nədir? Bəlkə səsimiz amızab səlirsən mənim. Nə xeyr, belə adi telefon. Ver baxım telefona. Verməsəm, yəni şimdi. Verməsəm başqa şeylər olacaq. Nə? Olacaq da. A, nə olacaq? Vermirsən niyə telefonu? Yo, mən almağı bacararam, ama sən nə? Sən də buradan bir sənə vızqır deyinirəm. Çox belə şey danışdı. Vızqır də. Arxadan oğlanın azadlar gəldilər, onlardı adamları, yoxsa... Sənə nə? Çox belə talpı yığmışsan, oradan zaddan baxırlar. Zor eləyirəm. Sənə nə isti soyuğu yed? Sürüş buradan, ver buna telefonu deyirəm. Baxım görürüm, bəlkə səsimizi alınız apıs edirsən. Aa, mən sənə niyə səsimizi apıs edirəm? Ver bura deyirəm telefonu. Özün normal ver, eləmək ki pis olsun sənin üçün. Aa, necə pis ola bilər? Yəni ki, mən... Göstərdim necə pis ola bilər? Yəni ki, mən saatı göstərdim, zədə elədim. Göstərcünə. Göstərdim, sənə sübut edin, mən sənə. Göstər. Nə pis ola bilər? Xanım, xanım, xanım. Ver, bir dəqiqə, bir dəqiqə. Nə qadrı, nə hər yerə mənə qadrı. Xanım, xanım, xanım.